olmasından narazılıq eləyən? Yox, Eldar Mansurov da narahatdır. Bu dəfə dünyada məşhur olan Bayatlar mahnısına görə. Mən eşidəndə ki, Bayatların 150-dən çox müxtəlif ifası var, nitqin qurudu. Bu mahnını biz özümüzünkilərdən Brilliant xanımın, Aygün Kazımovanın, Faiq Ağayevin ifasında eşitmişik. Türk müğənnilərindən Sezen Aksu'nun Levent Yüksəl'in ifasında bu mahnı var. Hətta bu yaxınlarda Türk rock qrupu da bu mahnını ifa edib. Bayatlar, mən də 89-cu ildə yazılı bu mahnı. 89-cu ildən bugünə qədər faktiski mənim yeganə mahnı, yeganə dedi, bir neçə mahnılarından biridir. Dünyada qorunur. Qorunur necə? Mənim müəllifliyim orada saxlanılır. Yəni ki, yazılır müzik Eldar Mansurov, musiqi Eldar Mansurov. Yeganə versiya, harada ki, mənim adım yazılmayıb, həmin Keti Qarbinin Sənəmona versiyasıdır. Hamısını keçirəm bunlar üçün, mən başa düşürəm. Yaxşı, halbuki, deməli, ora qulaq alsan, Sənəmona qulaq alsan, orijinal variantına da, yəni çox medlini, lirik variantıdır, sonra o eləyib remix variantını. Ona qulaq alsa, hamı deyir ki, bu bayatlardır. Hətta Türkiyənin özündə də, məsələn, zalimdə bilirlər bu şarkının, məsələn, mənim mahnını, Sezen Aksu sözlər yazıb edib, zalim o mahnını, yəni ki, sözlər deyişməklə. Musiqisi bəllidir də ki, özünü yazır ki, Eldar Mansurov. Seray Sever adında bir oxuyan Türkiyədə götürüb, deməli, Keti Qarbinin güya variantını yazılıb altında, deməli, Seray Sever içim yanıyor, mötərəzdə yazır, Esenamonu. Esenamonu, neyin Esenamonusu? Sən eşitmirsən, əgər özləri də bilsən, türklər də özləri bu şey barmaq arası baxırlar, neynirlər, niyə baş qoşmaq istəmirlər, gör ki, mahnı da ki, dünya darabeylidir də, Eldar Mansurov danışmır, oradan Sezen Aksu danışmır, burada bubusu danışmır, nə istəyirlər, onu da eləyirlər. Məlif hüquqlarına gələndə isə, mən məlif hüquqlarına həmişə, deməli, müraciət eləmişəm. Dünya hər yerində bu musiqi, ya bayatı adı ilə tanıyırlar, sözsüz, çünki instrumental versiya gedib bu dünya hər yerində. Ya da bunu tanıyırlar zalim parçası adı ilə, yəni diyor, əsasən Türkiyə, Yunanistan zonası. Mənə lazım ki, yaz yine kim musiqisi var da. Yox sözləri filan kesin, filan kesin ifasındır. Zıbdaq, ha şey, onlar nə bir rəd tanıyırlar İngiltərədə, nə mən nə bir vaid əziz tanıyır. Yəni ki, bunlar, mən bu adamı daşına düşməlisinin yoxdur. Yəni ki, mənə bir dənə spravka lazımdır ki, mən göndərim olacaq. Budur söhbət. Mənim özümdə bayatların 19 versiyası var. Bir nəfərlə bu yaxınlarda danışdım, söhbət elədim. Qeydi ki, Moskvada bir nəfər türk var yaşayır. Onda 156 yaşayırlar, 150 çox versiyası bayatların, yəni xoşun yarımanda. Bütün versiyaları yığıb toplayır. Mən məsələ özüm haradan girmişəm bu xarici versiyaları? İnternetə girirəm, orada buradan tapıram. Biliyorsun, xarici kimsə gedir muzikantlardan. Görsən, gəlir deyir, evdə sənə mahnı filan yerdir, filan kestlər oxuyurdu, sənə mahnı filan yerdir, filan kestlər oxuyurdu. Bə belə-belə şeylər var, bə belə ki, yenə xırda-xırda yığmışam.